kanalımıza müraciət edən Tərtər rayon Kəngərli kənd sakini Savalan Kərimli bildirir ki, o 2012-ci ildə həqqi hərbi xidmətdə olarkən qar uçqununa düşərək zədələnib. Buna görə illərdir ki, aylık müavinət alsa da 3 aydır ki, bu müavinət kəsilib. Hal-hazırda müalicə üçün dərmanlarını belə ala bilmədiyini bildirən vətəndaşın daha ətraflı öz dilindən eşitək. Mən Kərimli Savalan, Tərtər rayon Kəngərli kəndi. Mən 2012-ci ildə hərbi xidmətə getmişəm. Orada bir il iki ay xidmətdə olduğum müddətdə mən orada qar uçqununa düşmüşəm. Mən başımda problem yaranıb. Həmin vaxtda mənim ciyərimdə də problem olub. Məni elə bir komsovat ediblər. Bir il iki ay hərbi xidmətdə olduğum müddətdə də məni komsovat ediblər. Son bir üç aydır ki, mənim pensiyamı kəsiblər. Yenə onunla 130 manat pensiya aldım, onunla dava dərmanımı alırdım. Az yaşlı mənim uşağım var. Mən kömək istəyirəm prezidentimizdən. Mən birinci xanım Mehriban Əliyevdən kömək istəyirəm. Xahiş edirəm, mənə köməkli eləsin. Əlimdə də kağızlarım, zadım var, bütün sənətlərim var. Sənəti göndərirəm, yenə də imtina gəlir sənətə. Mən nə varım, neyim bilmirəm. Mən Kərimov Zahid Savalan oğlum, 1955-ci ildə anadan doğulmuşam. Tərtər rayonunun Kəngərli kəndində yaşayıram. Özüm birinci Qarabağ müharibəsində iştirak eləmişəm. Suqovuşanda mühasirəyə düşmüşəm 21 iyulda. 2012-ci ildə oğlum Kərimli Savalanı hərbi xidmətə yola salmışam. Bu, hər bir atanın borcudur. Evladını hərbi xidmətə yola salsın. Vətənin keşiyində dursun. Gedib bir il, iki aydan sonra qarış qununa düşüb. Yanındakı yoldaş rəhmətə gedib, Allah bunu saxlayıb, bu da yarıcandır. Devlət buna pensiya verirdi. Üç aydır bunun pensiyası kəsilib. Bu, ailəlidir, ailəsi var, uşağı var. Mən 130 manat pensiya alıram. Mən bilmirəm, bunun dava dərmanına verim, yoxsa özüm dolanım. Mən adiyyatı qurumlardan, devlətdən xahiş edirəm, müraciət edirəm. Mənə köməkli eləsinlər bu uşaq, mən bunu qalxızım. Bunun pensiyası düzətsin, bunun ailəsi var, uşağı var. Bugün mən varam, sabah yox. Mən 11-ci müharibə, Qarabağ müharibəsində iştirak eləyə, mən o hərbi veteranlıq klişkasını ala bilmirəm. 100 yerə getmişəm, hərə məni bir tərəfə buyurur. Mənə heç nə lazım deyil. Mənə onu əgər versələr, mən onu yaşat fonduna keçirirəm. Amma mənim evladıma köməkli eləsinlər. Mənim bir dənə devlətimdən diləyim budur. Mən ölkə başçısı Prezident İlham Əliyevdən, Vitse-Prezident Mehriban Əliyevdən xahiş edirəm. Artıq dərəcədə mənə köməkli eləsinlər, mənim uşağımın pensiyası düzəlsin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.